vaxt mahnını sənət üçün oxuyurduq, indi sosial şəbəkə üçün oxuyuruq. İndi müğənnilər İnstagramda, TikTokda trend olmaq haqqında düşünürlər. Sənəti bu qədər ucuzlaşdırmaq olmaz. Bunu müğənni Səidə Dadaşova teleproqramlardan birində çıxışı zamanı deyib. İfaçı TikTokun bağlanmasını arzuladığını bildirib. İndikilər dəhşətdir. Tini dönənin mikrofon əlindədir. TikTok çəkir və başlayır oxumağa. Əslində TikTok normal şəbəkədir. Oranı çirkab edən insanlar var. Azərbaycanda TikTok bağlansa, lap yaxşı olardı.